Şamaxıda torpaq sürüşməsi davam edir. Havaların qarlı şaxtalı keçdiyi bir vaxtda torpaq uçqunları da səngimək bilmir. Artıq bir neçə sürüşmə nöqtəsində təkrar uçqunlar yaşanıb. Digər sürüşmə nöqtələri kimi Şamax şəhərinin ciddi çətində Əhədyan sahidə baş vermiş sürüşmə öz aktivliyini qoruyur. Sonuncu sürüşmə ötən axşam baş verib. Qarlı şaxtalı hava olmasa baxmayaraq sürüşmə hər gün davam edir. Ev sahibinin sözlərinə görə təhlükə getdikcə artır. Sürüşmə hər gün evlərə doğru yaxınlaşır. Dünən gecə yaşlanan sonuncu torpaq uçqunu real təhlükədən xəbər verir. Ev sahibi Qiyaz İlyasov gecələr yaşlanan uçqunun ev sakinləri üçün qorxuya səbəb olduğunu deyir. Göz qavağındad. Sürüşürdü. Yəni bura sürüşməmişdi. Bu gecə sürüşüb gedir. Metrə yarım je gedib fərq eləyir. Artıq sürüşmə nöqtəsində iri yarğanlar yaranıb. Qarın yağdığı gündən indiyədək baş verən sürüşmə əraziləri açıq-aşkar şəkildə üzə çıxıb. Sonuncu sürüşmə nəticəsində evin yaxınlığındakı içsik tikili qəzalı vəziyyətə düşüb. Bu cür davam edərsə tikilinin uçma təhlükəsi var. Mövcud problemlə bağlı artıq Ekologiya və Təbii Sərvətlər Nazirliyinə məlumat verilib. İlqareşərov Rəşid Aydın, Cavaşlı Zeyvəddin oğlu, Şamaxı